Xarici və yerli media nümayəndələri üçün Prezident İlham Əliyev bugün keçirdiyi mətbuat konfransında 4 saatdan artıq müddətdə 4 dildə ona ünvanlanan 50-yədək sualı cavablandırdı. Real TV-yə müsahibə verən Prezidentin köməkçisi Hikmət Hacıyev bugünkü mətbuat konfransını Azərbaycanın informasiya cəbhəsindəki növbəti uğuru kimi şərh etdi. Bu, əslində, media müstəvisində bir masterclass adlandırmaq olar. Bu, eyni zamanda Azərbaycanın informasiya cəbhəsində növbəti bir uğuru kimi də qiymətləndirilməlidir. Çünki gördüyünüz kimi sualların əhatəsini, verilən sualları, mövzuları və bu Ermənistan-Azərbaycan münaqişəsi məsələsindən başlanmış ta ki ölkəmizin inkişafı və digər beynəlxalq gündəlikdə duran məsələləri də əhatə etdi və cənab prezident bu vəsilələrlə və bu vasitə ilə dünya ictimaiyyətinin Azərbaycan reallıqları haqqında əhatəli şəkildə, ətraflı şəkildə məlumatlandırdı. Və necə də ki, müharibə dövründə də biz möhtərəm cənab prezidentin şəxsən iştirakı ilə o informasiya müharibəsinin, hansı ki, müasir beynəlxalq münasibətlərdə çox mühüm rola və əhəmiyyətə malikdir, müharibənin dövründə də biz möhtərəm cənab prezidentin dünyanın 40-a yaxın aparıcı media orqanlarına verdiyi çoxsaylı müsahibələrini də görmüşdük və bu da həmin prosesin davamıdır ki, beynəlxalq informasiya məkanında Azərbaycan həqiqətləri çatdırılır və bir amili də biz nəzərə almalıyıq ki, məhz möhtərəm cənab prezidentin bugünkü mətbuat konfransı Xocalı faciəsinin 29-cu il dönümünə təsadüf edir və bu vəsilələ də Xocalı həqiqətləri də beynəlxalq mediyaya diqqətinə çatdırılmaqla beynəlxalq ictimaiyyətə çatdırılmış oldu. Xatırladaq ki, Prezident İlham Əliyevin mətbuat konfransında dünyanın 35 media qurumundan nümayəndələr iştirak edirdi.